Verilişində adını hallandırdığı Sahil adlı qadın aparıcı Zaur Baxşəliyevi məhkəmə ilə hədələyib. Nailə adlı qız efirə gələrək 26 il sonra anasını axtardığını deyib. Bizim Ləsən komandası onun anasını taparaq Türkiyədə yaşadığını öyrənib. Sahil adlı qadın proqrama gəlməkdən, övladı ilə görüşməkdən imtina edib. O adının efirdə hallanmasını istəməyib və Zauru məhkəmə ilə hədələyib. Efirdə təqdim edilən səs yazısında Sahilə bu sözləri deyib. Gedəcəyim polisə ki, ATV kanalının aparıcısı məni məcbur edir. Məni kimsə nəyəsə məcbur etməsin. Başıma bir iş gəlsə, günahkarı Zaurdu. İşləyirəm, müalicə alıram. Kiməsə zorla nəsə etdirə bilməzsiniz. Qızım məni istəyirsə, nömrəmi yıxsın. Yoxsa hamını əngəlləyəcəyim. Mənim üstümdən reklam edib adımı hallandırmayın. Bura Türkiyədir. Kiməsə zorla nəsə etdirmək olmaz. Zaur getsin, öz evini reklam etsin. Bir də adımı çəkib efirdə reklam etsəniz. Dedilər ki, qızım ölüb. İnanmıram, o mənim qızımdır. Sizi məhkəməyə verib işdən çıxartdıracağam. Getsin, hər kəs öz evini, arvadını, qızını reklam etsin. Məni qızım axtarırsa, nömrəmi alardı. Burnunun suyunu efirdə axıtmazdı. Zauru isə onun sözlərinə gülərək heç bir şərh verməyəcəyini deyib.